Sumqayıt şəhər Heydər Əliyev mərkəzində Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə Gənclər Fondunun 13-cü qrant müsabiqəsində qalib olan interaktiv düşüncə adlı layihənin ilk mərhələsi yeniyetmələr arasında icra olunub. Tədbirdə çıxış edən Sumqayıt şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Elgün Hümbətov ölkə rəhbərliyi tərəfindən gənclərə göstərilən diqqət və qayğıdan danışıb. Diqqətə çatdırılıb ki, layihənin məqsədi gənc nəslin fiziki, intellektual və mənəvi inkişafının təmin edilməsinə, vətənpərvərlik ruhunda tərbiyə olunmasına, ictimai fəallığının artırılmasına, innovativ ideyaların, yaradıcı təşəbbüslərinin, asudə vaxtlarının səmərəli təşkilinin reallaşdırılmasına yönəlmiş layihələri dəstələmək, habelə dövlət gənclər siyasətinin icrası prosesində yaxından iştirak etmək istəyən ictimai fəal gənclərin layihə təkliflərini qrant şəklində məqsədli maliyyələşdirib, onlar üçün geniş və faydalı fəaliyyət sahəsi yaratmaqdır. Layihənin rəhbəri Rüfət Bağırov da layihə haqqında ətraflı məlumat verib. Daha sonra Sumqayıt şəhərində fəaliyyət göstərən peşə məktəblərinin komandaları qalib adı uğrunda mübarizə aparıb. Qaliblər mükafatlandırılıb. Birinci yerə Xəmsə, ikinci yerə Gənclər, üçüncü yerə isə Uğur komandası layiq görülüb. Qeyd edək ki, yarışda hər birində 6 nəfər olmaqla 8 komanda iştirak edib. Gülbahar Ülkər, Şəmsdan Fikrətli, Firuzad Gözalov, Dünya TV.